Salam. Ümumi tarix. Osmanlı İmperiyası 17-18-ci əsrlərdə. Yeni dövrün astanasında Osmanlı İmperiyası Asiya, Avropa və Afrika qitələrində geniş ərazilərə malik idi. Mühüm ticarət yollarını nəzarət edir, dövrünün ən böyük dövlətlərindən hesab olunurdu. Lakin bu dövlət artıq əvvəlki qüdrətini itirməyə başlamışdı. 16-cı əsrin sonlarından başlayan durğunluq getdikcə geriləməyə çevrildi. Osmanlı dövlətinin tənəzzülünün daxili və xarici səbəbləri bunlardır. Daxili səbəblər: hakim sülalənin nüfuzdan düşməsi və getdikcə artan saray çevrilişləri, dövlət idarəçiliyinin tədricən zəifləməsi, qanun və qaydalara əməl olunmaması, vergilərin artması, təsərrüfatın tənəzzülü və xəzinə gəlirlərinin azalması, timar və ziyamət sisteminin pozulması və dövlətin hərbi qüvvəsinin azalması, elm və texniki nailiyyətlərin zəif tətbiq olunması. Xarici səbəblərə isə Qərbi Avropada kapitalizmin inkişafı, coğrafi kəşfə nəticəsində beynəlxalq ticarətdə mövqeyinin itirilməsi, Qərbi Avropa dövlətlərinin kapitulyasiya hüquqlarının genişlənməsi, Qərbdə Avropa və Şərqdə Səfəvilərlə müharibələrin aparılması, Avropa dövlətləri tərəfindən Osmanlı mülklərinin bölüşdürülməsinin başlanması. 17-ci əsrin ikinci yarısında tənəzzül prosesinin qarşısını almaq üçün bir sıra islahatlar həyata keçirildi. İslahatların məqsədi idarəçiliyi qaydaya salmaq, vergi sistemini tənzimləmək, ordu və donanmada hərbi intizamı gücləndirmək olmuşdu. Bu islahatlar baş vəzir Köprülü Mehmet Paşanın adı ilə bağlıdır. İslahatlar nəticəsində idarəçilik və hərbi intizam möhkəmləndirildi, timar sistemi nizama salındı, xəzinə gəlirləri artırıldı, ordu və donanma gücləndirildi. İslahatlar Osmanlı İmperiyasının daxili vəziyyətini müəyyən müddətə yaxşılaşdırsa da, onun tənəzzülünün qarşısını ala bilmədi. Rusiyanın Ukraynaya tamamilə yerləmək cəhdləri 1676-1681-ci illərdə Osmanlı dövləti ilə müharibəyə səbəb oldu. 1681-ci ildə tərəflər arasında 20 illiyə Baxtasaray sülhü imzalandı. Osmanlı sol sarı Ukraynasını Rusiyaya birləşdirilməsini qəbul etdi. Sağ sarı Ukraynası Osmanlı dövlətinə verildi. Dnepr çayı iki dövlət arasında sərhədə çevrildi. Osmanlı ordusu 1683-cü ildə Avstriya paytaxtı Viyananı mühasirəyə aldı. Lakin bu, Osmanlı üçün uğursuz oldu. Osmanlı ordusunun uğursuzluğunun səbəbi Alman və Polşa sərbçi ordusunun Viyanaya kömək gəlməsi və Kırım xanını xəyanət etməsi olmuşdur. Bu məğlubiyyət Osmanlıların mərkəzi Avropadan sıxışdırılmasının başlanğıcı oldu. Roma papasının təkidi ilə 1684-cü ildə Osmanlılar əleyhinə müqəddəs birlik təşkil edildi. Bu birliyə Avstriya, Polşa, Malta və Venesiya daxil oldu. 2 il sonra 1686-cı ildə Rusiyada bu birliyə qoşuldu. Müxtəlif cəbhələrdə vuruşmağa məcbur edilən Osmanlı ordusu məğlub oldu. 1699-cu ildə Osmanlı İmperiyası ilə müqəddəs birlik dövlətləri arasında Karlovitsa sülh müqaviləsi bağlandı. Müqavilənin şərtlərinə görə Macaristan, Xorvatiya və Transilvaniya Avstriyaya, Todolya Polşaya, Dalmasiya və Moreya Venesiyaya keçdi. Osmanlı İmperiyası ilk dəfə olaraq Avropada bu qədər geniş əraziləri itirdi. Sultan 3. Əhməd Osmanlı İmperiyasının qüdrətini bərpa etmək üçün yeni islahatlar həyata keçirməyə başladı. Həyata keçirilən islahatlar baş vəzir İbrahim Paşanın adı ilə bağlıdır. İbrahim Paşanın Larəyə vurğunluğu bu dövrə Larə dövrü adı verilməsinə səbəb oldu. Bu dövrdə Avropa təcrübəsindən faydalanmaq məqsədi ilə Qərbi Avropa ölkələrinə elçilər göndərildi. Elmi-texniki sahələrdə qabaqcıl yeniliklər tətbiq etmək üçün mütəxəssislər gətirilirdi. Avropa tipli ordu yaradılana qədər Rusiya və Avstriya ilə münasibətləri pisləşdirməməyə səy göstərildi. Səyahətkarlıq və ticarəti inkişafı üçün bir sıra tədbirlər həyata keçirildi. İstanbulda bir çox saray, köşk inşa olundu, bağçalar salındı. İslahatlar ruhanilərin və yeniçərilərin müqaviməti üzündən yarımçıq və məhdud səviyyədə həyata keçirilirdi. Əsaslı dəyişikliklər edilmədiyi üçün islahatlar uğursuzluqla başa çatdı. 18-ci əsrin əvvəllərində Osmanlı dövləti yaranmış əlverişli vəziyyətdən istifadə edərək itirmiş əraziyə geri qaytarmağa çalışdı. 1711-ci Prut yürüşündə Rusiya üzərində əldə edilən qələbə Osmanlı hakim dairələrində itirilmiş ərazilərin geri qaytarılmasına inam yaratdı. Osmanlı dövlətinin səfəvilərə qarşı apardığı müharibədən istifadə edən Avstriya Rusiya ilə ittifaq bağlayaraq ona qarşı yeni müharibə başladı. Lakin Osmanlı həm Avstriya həm də Rusiya üzərində qələbələr qazandı. 1739-cu ildə imzalanan Belqrad sülhünə görə Azov qalası Rusiyaya verildi.
Osmanlı dövləti Qara və Azov dənizlərində ticarət gəmləri və hərbi donanma saxlamaq hüququnu özündə saxladı. Hər iki dövlət Şimali Qafqaza müdaxilə etməyəcəklərinə təminat verdilər. Rusiya özünün xarici siyasətində başlıca vəzifəni, Qara dəniz sahillərinə çıxışı təmin edə bilmədi. Belqrad sülhü Osmanlı dövlətinin imzaladığı sonuncu uğurlu sülh müqaviləsi oldu. 18-ci əsrin ikinci yarısında Rusiya Qara dənizə çıxışı təmin edilməsi siyasətini davam etdirdi. 1768-ci ildə Osmanlı dövləti Avstriya və Fransanın təhriki ilə Rusiyaya müharibə elan etdi. 1768-1774-cü ildə Rus-Osmanlı müharibəsi baş verdi. Hərbi əməliyyatlar Balkan yarımadası, Kırım və Qafqazda aparılırdı. Larqa, Kabul və Çeşmə dəniz döyüşlərində qələbə qazanan Ruslar müharibənin taleyini həll etmiş oldular. Dunayın sağ sahilinə keçən Ruslar Bessarabiya, Valaxiya və Moldovanı işğal etdilər. Lakin Avropa dövlətləri Rusiyanın Balkanda mövqeyinin güclənməsini istəmirdilər. Avropa dövlətlərinin təzyiqləri altında Rusiya müharibəni dayandırmağa məcbur oldu. 1774-cü iyununda imzalanan Kiçik Qaynarca sülh müqaviləsinə görə Dnepr və Bug çayları arasındakı ərazilər həmçinin Kabar da Rusiyaya keçdi. Rusiyanın ticarət gəmilərinə Qara dənizdə, Bosfor və Dardanel boğazlarında sərbəst üzmək hüququ verildi. Kırım xanlığının Osmanlı dövlətindən asılılığına son qoyuldu. Osmanlı dövləti tarixdə ilk dəfə olaraq məğlub dövlət kimi təzminat ödəməyə məcburiyyətində qaldı. Kiçik Qaynarca sülh müqaviləsi Osmanlı dövlətinin Karlovitsadan sonra imzaladığı ən ağır sülh müqaviləsi oldu. Qara dənizdə Osmanlı dövlətinin şəriksiz hökmranlığı başa çatdı, onun beynəlxalq nüfuzu zəiflədi. 18-ci əsrin ikinci yarısında beynəlxalq siyasətdə yaranmış şərq məsələsinin mahiyyəti Osmanlı dövlətini parçalamaq, ərazilərini böyük Avropa dövlətləri arasında bölüşdürülməsi olmuşdu. Bu məsələnin həyata keçirilməsində Rusiya başlıca rol oynayırdı. Şərq məsələsinin həll yollarından biri də Rusiya hökmdarı 2. Yekaterina tərəfindən Yunan layihəsi adı altında irəli sürülmüşdü. Bu layihəyə əsasən İstanbul tutulmalı və Osmanlılar Avropadan qovulmalı, Osmanlı dövlətinin ərazisi Avstriya və Rusiya arasında bölüşdürülməli, Rusiyanın himayəsi altında Bizans imperiyası bərpa edilməli, Moldaviya, Valaxiya və Bessarabiya vahid müstəqil Dakiya dövlətində birləşdirilməli idi. Həmin dövrdə beynəlxalq güclər şərq məsələsinin ətrafını düşündükləri üçün bu plan baş tutmadı. İngiltərə və Fransa Osmanlı dövlətini Rusiya qarşı müharibə təhrik etməklə Osmanlı dövlətini tamamilə Avropadan çıxarmağa, Rusiyanı isə zəif etməyə çalışırdılar. 18-ci əsrin sonlarında şərq məsələsi Rusiya xarici siyasətinin ana xəttinə çevrildi. 1783-cü ildə Rusiya Kırımı işğal etdi. Kırımın işğalına cavab olaraq Osmanlı Sultanı 1787-ci ildə Rusiyaya müharibə elan etdi. 1787-1791-ci illərdə növbəti Rus-Osmanlı müharibəsi başladı. 1787-ci ildə Osmanlıların Kimbrun qalasına hücumu uğursuz oldu. Ruslar Akkerman, Bender və İzmal qalalarını ələ keçirdi. Osmanlı dövləti sülh bağlamağa məcbur oldu. 1791-ci dekabrında imzalanan Yassı sülh müqaviləsinə görə Osmanlı dövləti Kırım xanlığının Rusiya tərəfindən işğalını təsdiq etdi. Dnestr ilə Cənubi Bug çayları arasındakı ərazilər Rusiyaya keçdi. Rusiya qoşunları Moldova, Valaxiya və Bessarabiyadan çıxarıldı. Dnestr çayı iki dövlət arasında sərhədə çevrildi. Rusiya Qara dənizdə qəti olaraq möhkəmləndi. Beləliklə, Yassı sülh müqaviləsi Osmanlı dövlətinin qüdrətini daha da sarsıtdı, Rusiyanın yeni işğalları üçün şərait yaratdı. Osmanlı imperiyasının Rusiya ilə müharibələrdə uğursuzluğu ölkədə siyasi və iqtisadi böhranı daha da dərinləşdirdi. Beynəlxalq vəziyyətin pisləşməsi Osmanlı hakim dairələrini narahat etməyə başladı. Dövlətin belə ağır dövründə taxta çıxan Sultan 3. Səlim bütün sahələrdə islahatlar həyata keçirmək üçün layihə hazırlamağı tapşırdı. 3-cü Səlim Fransa təcrübəsini əsas tutaraq Nizam-ı Cədid adlanan islahatlara həyata keçirməyə başladı. İlk növbədə Avropa təcrübəsini öyrənmək üçün Avropa ölkələrinə nümayəndələr göndərildi. İslahatlar hərbi, idarə, təhsil və iqtisadi sahələri əhatə edirdi. Avropa ölkələrindəki yenilikləri vaxtında öyrənmək üçün London, Viyana, Berlin və Paris şəhərlərində daimi səfirliklər açıldı. Hərbi islahata üstünlük verildi, donanma yenidən təşkil edildi. 3-cü Səlimin islahatları da mühafizəkar qüvvələrin müqaviməti nəticəsində uğursuz oldu. Bunun başlıca səbəbi islahatı həyata keçirən kadrların olmaması, 3-cü Səlimin qətiyyətsizliyi idi. Nəticədə Sultan 3-cü Səlimin qətli yetirilməsi ilə islahatda yarımçıq qaldı. Təşəkkürlər.